və getmişəm də heç bir problem də yoxdur. Dərdini boşaldırsan, onunla bir az həmsöhbət olursan, hə? Bəli. Və onun yerinə gəlir rahatlanıb. Bəlkə enerji alırsınız. Hə. Çox maraqlı söhbətimiz gedir, qəşəng. Heç bilə başımız qarışıb, elə belə ki, rahat oturmuşuq, elə kofemiz qarşımızda. <laughs> Çay içirik, birazdan reklamlar ayrılacaq, amma mən günlar xam istəyirəm bu imtahan qabağı streslər uşaqlar haqqında ki danışırıq, o stressləri düşünürlər də, yəyin ki mükəllidir. Biz ondan bəli. danışaq, sonra reklamlara ayrılarıq. Bizdə həmdə tədris mərkəzi var. Tədris mərkəzi olaraq da fəaliyyət göstəririk, bilirsiz və abiturientlərimiz artıq görürük təşvişdədir. <laughs> və çox bir özəl bir şey var ki, bizdə bizim tədris mərkəzində dərs alan uşaqlarımız üçün psixoloji xidmət ödənilirsizdir. Şəxsən mənim tərəfimdən və artıq abiturientlərimiz bastıyırsa. Nə istəyirsiniz bundan gözəl. Aha, abiturientlərimiz artıq başlayıblar ki, imtahan qabağıdır, həyecan və valideynlərimizə səsənmək istəyirəm ki, qəti olaraq, yəni uşaqlarımıza ayrı seçkili eləməyin. Nəyinki qonuşuna, nəyinki kiminsə uşağının, hətta iki uşağınız, iki övladınız arasında belə ayrı seçkili eləməyin. Bu qədər bal yığıtdı, sən də bu qədər yığımalısan filan yerə mütləq girməlisən. Əsla və əsla övladınız birinci növbədə hiss etməlidir ki, onun üçün önəmli olan onun varlığıdır. Onun həyatda olmasıdır. Yəni birinci övlad bunu hiss etməlidir. Sonra onun ikinci planda olmalıdır onun hansı universitetə qəbul olması, iş həyatı ə inanın ki çox böyük stress alırlar. Məsələn, uşaqlarımız gəlir, test veririk, sınaq keçirdirik. Bax, otururam, söhbət edirəm, deyirəm ki, nə idi səni bu qədər həyecanlandıran? Sən axı bunları bilirsən. Deyir, testi ya, oxudum, axıra çatanda deyir, vərəqin sonunda deyir, mən düşündüm ki, mən nə oxudum? <laughs> Oxuduğumu belə deyir, xatırlamadım və söhbət əsnasında gəlirik, hamsında eyni nəticəyə çıxırıq ki, uşaqların şura altında evdə onlara deyilən sözlər qalır. <laughs> girməsən bu qədər ola, belə olacaq. Uşaqlara o qədər yüklənilir ki, və biz valideynlərlə də söhbət edirik. Deyirəm ki, bax olmaz bu şəkildə valideynlərlə söhbət edirəm. Mən onun yaxşılığı üçün deyirəm ki, tələb eləyirəm ki, yəni, otursun, oxusun. Bu zaman artıq biz valideynləri, yəni burdan da səslənirəm, valideynlərə biz demək istəyirik, yəni bu şəkildə olmur. Yəni bu şəkildə tələb eləməklə uşaq, yəni sizin dediyiniz nəticə gəlib çıxmayacaq. Uşağa daha da siti. Istə... Zaten imtahana girən uşağın özünün bir stressi var. İmtahan stressi var. Və təsəvvürə gətirin ki, bir də ananın, atanın sözləri onun şuur altında. Bu ona artıq ikinci bir stressdir. Tam əksinə ona dəstək olmaq lazımdır. Yəni başa salmaq lazımdır ki, bizim həyatımız sadəcə olaraq bundan ibarət deyil və bu aralar biz ə, uşaqlarımızı yönləndirmişik idmana, gətirib idmana çıxartmaq istəyən mövzuna. İdmana gətirib çıxartmışıq ə, uşaqlarımızı ki, çox qəşəng enerji ə, sərf olunur orada və stressə atır. Biz valideynlər düşünürlər ki, bu vaxt itkisidir, daha çox oxumaq lazımdır. Biz valideynləri başa salaraq ki, oxuduğunu bura qədər oxuyub. Yəni imtahana girənə günə qədər də oxuması önəmli deyil. Yəni bilirsə, bunu onsuz da bilir. İdmana yönləndirmişik və bayaq dedik ki, bizim yanımıza gələndən nailiyyətləriniz artıb. <laughs> Oraya gətirib çıxartmaq istəyirəm ki, ikinci bir nailiyyətimiz də var ki. Ay, görsünüz, qonaq. Gətirib mövzunu ora çıxartdıram. Bəli, Azərbaycan Alpaqut Federasiyasının psixoloqu seçilmişəm. Hə? Ən maşallah, təbrik edirik. Nə gözəldir. Gürürdüm Təli, həqiqətən bunu da gözlənmirdim. Görə görə növbəti aylarda nə mükafatlar <laughs> olacaq. İnşallah, inşallah. Vasif müəllimə təşəkkür edirəm. Azərbaycan Alpaqot Federasiyasının həm psixoloqu seçdim, həm də öz tədris mərkəzimizdə Alpaqot idmanı təşkil elədik və artıq <laughs> bizim tədris mərkəzimizdə də Alpaqot idman var və hətta bizim abiturientlərimizi deyim, tələbələrimizi deyim, ödərsiz şəkildə cəlb etmişəm ora ki, gəlin stress atın, enerjinizi sərf eləyin, imfahana rahat girin. <laughs> hə əla. Hə, hə, bu münasibətlə təbrik edirəm ki, məhəbbətli sizə. Çox sağ olun. Faydalı məsləhətlərini də verdin. Tamaşaçılar artıq götürdülər. Reklamlara ayrılaq. Reklamlardan sonra dərhaldən gözəl bir ifa eşidəcəyik. Reklamlar.